Sabirabad rayonunda Yeni Azərbaycan Partiyasının təsis edilməsinin 30 illiyinə həsr olunmuş tədbir keçirilib. Tədbir iştirakçıları tərəfindən ümummilli lider Heydər Əliyevin abidəsi və Şəhidlər Xiyabanı ziyarət olunub. Sabirabad rayon mədəniyyət mərkəzində davam edən tədbirdə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Ulu öndər Heydər Əliyevin və şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sonra ulu öndər Heydər Əliyevin adı ilə bağlı olan Yeni Azərbaycan Partiyasının 30 illik fəaliyyətini özündə əks etdirən video çarx nümayiş olunub. Çıxış edən Yeni Azərbaycan Partiyası Sabirabad rayon təşkilatının sədri Varis Rüstəmov qalib Azərbaycanın bugünkü uğurlarının fonunda dünənimizə nəzər salaraq cəmiyyətin avanqard qüvvəsinə çevrilən Yeni Azərbaycan Partiyasının yaradılmasını şərtləndirən amillərdən bəhs edib. Qeyd olunub ki, Yeni Azərbaycan Partiyasının yarandığı 21 noyabr 1992-ci il Azərbaycan tarixində ən əlamətdar və unudulmaz təqvimlərdən biridir. Çıxış edənlər ulu öndər Heydər Əliyevin Azərbaycan xalqı və dövləti qarşısındakı xidmətlərinin miqyasının ölçüyə gəlməzliyindən Yeni Azərbaycan Partiyasının ölkəmizin tarixində mühüm rolundan bəhs ediblər. Sonda rayonun ictimai-siyasi həyatında fəal iştirakına görə bir qrup partiya fəalı Fəxri Fərmanla təltif edilib. Həmçinin Yeni Azərbaycan Partiyası sıralarına yeni qoşulanlara üzvlük vəsiqələri təqdim olunub. Rəhmiyyə Hüseynova, Aydın Yavərzadə, Dünya TV.